Demək, dəyərlər vətənlər, xahiş edirəm bu videonu paylaşın. Mən sizə sübut eləyəcəm ki, bu Ermənistanla Azərbaycan arasında bu müharibənin qan tökülməsini istəyən tərəf sadəcə İlham Əliyevdir. Niyə? Çünki İlham Əliyev qabağına məqsəd qoyub ki, Azərbaycanda genosid eləmək, nəslin kəsmək, Azərbaycanlıların soyqırım eləmək, onların nəslinin kəsməyə, gələcək nəsillərdə Azərbaycanlı olmasın. Baxın, Demək, Ermənistan baş naziri Nikol Paşinyan bu gün parlamentdə çıxışı zamanı nə deyib Azərbaycan xalqı diqqətlə qulaq alsın. Baxın, adam hər addımında sülhə çağırış edir, sülh deyir. Müharibə olmasın, qan tökülməsin deyir. Baxın. Demək, Nikol Paşinyan bu gün parlamentdə çıxışı zamanı deyib ki, biz Azərbaycanın ərazi bütövlüyünü tam olaraq tanıyırıq. Ermənistan Qarabağla bağlı heç bir ərazi iddiası olmadan sülhə hazırdır. Yəni Hətta Qarabağı belə Azərbaycanın ərazi bütövlüyü kimi tanıyır. Baxın, Azərbaycan xalqı deyir ki, biz Azərbaycanın ərazi bütövlüyünü tam şəkildə tanıyırıq və Qarabağlı heç bir Qarabağla bağlı bizim heç bir iddiamız yoxdur. Yəni gələcəkdə Azərbaycan xalqı sülhə yol çəkildicəksə, o həmin o torpaqlara da icazə verəcək ki, azərbaycanlılar getsin Xankənddə yaşasın. Başa düş, onu belə verməyə hazırdır. Amma ilham eləfdir yox, ey, yox, yox. Götük qapı arasında qalan kimi, xalq ayağa qalxan kimi dərhal cəmaatı qızışdırır. Ha, hə, davay gedin vuruşun. Ay hə, gedin torpaqma. Ay hə, adam deyir ki, istəmirəm də qardaş müharibə. İstəmirəm qardaş qan tökülməsini istəmirəm. Yəni adam dilinlə deyir ki, qardaş bu regionda qan tökülməsini istəyən tərəf bir növ varsa, o da ki, İlham Əliyevdir. Niyə? Çünki Putin'in pulasıdır qardaş. Və Putin silahını kimə satacaq? Erdoğan Şerdoğan silahını kimə satacaq? İlham Əliyev kimə loxlara satacaqdır, qardaş? Bəs bunların burada silah al verəcidir axı. Yəni ki, Azərbaycan xalqı başa düşsün ki, bu gün illərlə, illərlə sizin o zülmünlə, zillətinlə yetişdirdiyiniz balaları İlham Əliyev öldürür. Niyədir öldürür? Öz müharibə oyunlarında mənasız yerə, boş yerə, ha paşınıyan bədbağ paşınıyan da nəyin əsin? Hə də el istəmirəm də müharibə. Sülh istəyirəm. Gəl sülhə, cəhənnəm. Ay heç olmazsa ya, yaşamaq istəmirsiniz bir yerdə? Ay bir nəsə sülh imzalayın ki, Fsorda nə mən güllə atacağam, nə sən güllə atarsan. Daha burada güllə atılmayacaq. Ay bıraxin insanlar yaşasın da orada rahat şəkildə də. Azərbaycanlılar keçin Xankəndidə yaşayın. Geyinib alına torpaqlarda Qaraqabalı gəlib yaşayacaq, xoy yaşayacaq, hər yerdə yaşayacaq. Hə? Hansı Qaraqabalı gəlib Bakıda yaşayacaq? Hansı Qaraqabalı gəlib yaşayacaq, hə? Hə, Zəngilan da, Qobadlı da hansı Qara Bağlıcəyib yaşayacaq? Heç kim. Heç kim yaşamayacaq orada. Amma adam dilinlə deyir ki, qardaş, gəl sülhə imza ata, birinci müharibə olmasın. İkincisi də qardaş, yaşasınlar da, gəlsin Azərbaycanın Xankəndidə, Xocalısında yaşasın da. E, yox, İlham Əliyev deyir, yox. Atam Putin məni o tulasıyam axı. Atamın, atam bax deyəndə ki, inanmırdınız. Qardaş, İlham Əliyev et kimdir? Putinin barmağı onun götündədir. Putin nə desə onu eləyir. İlham Əliyev öz öz üzündə qərar qəbul edə bilməz. O heç kimdir. Bu gün Azərbaycan ordusunun başında təyin olunan generalları Rus təyin edir. Nazirləri Rus təyin edir. İlham Əliyev yalnız səlahiyyət verib icra bacıları, universitet direktorları. Və salam. İlham Əliyev özü öz başına buyruq başı buyruq hərəkət eləyə bilməz. Başa düşsə Azərbaycan xalqı, heç kimdir. Putin göstəriş verir, davay, bax. Bax indi təlimlər başlayır. Cəmaət də təlimlərə çağırılır. Paşinyan buradan bilir, ha? Paşinyan bilir ki, döyüş başlayacaq. İlham Əliyev başlanacaq döyüşü. Paşinyan bunu yaxşı bilir. Ay, Paşinyan buradan deyir ki, ay istəmirəm də müharibə. Nə istəsən? İlham Əliyev də deyir, yox, e, təlimlər. Davay, başlayın təlimlərə. Cəmaəti yığın, cəvanları yığın təlimlərə. Dərhal Zəngəzur, İran, İran. İlham Əliyev qanundan kimi istifadə eləyirlər, başa düşüsüz? Putin o yolla istifadə edir, indi də İsrail bu yolla istifadə edir İrana qarşı. Başa düşsən Azərbaycan xalqı, ayağa qalx! Bu oğraş İlhamın, Rusun tulasını rədd etə. Ə, ondan sonra lazımdır sizə. İllərlə zülm, zillətlə övlad böyüdürsüz, İlham Əliyev də müharibəli rəparı öldürdürür orada. Xoşumuza gəlir bu. Hə? Bala itirməkdən qayt tutursuz siz, hə? Hə canınızdan bir parçadır.